Bir dənə vacib dua var Quranda. Yeganə duadır ki, o vacibdir. Kim deyər nədir o? Bəli, ihtinas sıratal müstəqim. Quranın vacib olan yeganə duası namazda deməliydi onu. Hər gün biz bu duanı Allah'tan istəməliyik. İhtinas sıratal müstəqim, bizi doğru yola yönəld. Doğru yola yönəld. Axı mən yönəlmişəm ki, namaz qılıram. Əvvəla məlum deyil, ikincisi ardıcıldır, davamlıdır. Doğru yol bilirsiniz nədir? Doğru yol incədir, yəni ümumi anlayış deyil. Doğru yol budur ki, mən hər saniyə nə etməliyəmsə onu eləyim. Buna deyilə doğru yol. Mən neynəməliyəm, bax indi burada danışmalıyam. Bundan sonra neynəməliyəm? 100 variant var da, nə qədər mən iş görə bilərəm. Hansını ki eləməliyəm, ağlımla düşünsəm ki, mən bunu eləməliyəm, deməli Allahın əmridir həmin anda, onu eləməliyəm. Sonra nə eləməliyəm filan işi?